Xəbərlə devam edək mi? Yerüstü keçidlərdən danışacağıq. Bu önəmli məsələdir. Əslində dəfələrlə danışmışıq, amma yenə də gündəmə gətirdik. Çünki niyə gündəmə gətiririk? Hövsan yolunda baş verən hadisə, faciəvi hadisə, sutkanın qaranlıq vaxtı qəza baş verdi, 3 nəfər həyatını itirdi. Özü də düz yerüstü keçidin yanında, yaxınlığında baş verib həmin hadisə. Əvvəla birinci problem orada yolun işıqlandırılmaması idi ki, hadisədən sonra işıqlandırıldı və çox naxaq, çox bərbat. Biz dünən göstərdik və... Yolların işıqlandırılmaması ilə bağlı da bizə görüntülər çəkirlər, göndərirlər. Elə həmin yoldan görüntü çəkmişdilər bizə. Biz də göstərdik ki, bunu faciədən əvvəl etmək lazım idi, vaxtında etmək lazım idi. Bu bir ikincisi, həmin vaxt onların yolda olması, piyada keçidindən keçməməsi yolu bəzilərində qınaq yaradır ki, niyə yerüstü piyada keçidindən istifadə etmirlər? Keçid vardı orada. Məsələ burasında ki, orada 41 səhvələmirəmsə pilləkan var və lift də işləmir. Ümumiyyətlə, o yaşlı adam orada sutkanın qaranlıq vaxtı, içində də işıq yanmır o keçidin. O insanlar ora necə çıxsınlar? Yaşlısı var, uşağı var, qocası var, fiziki məhdudiyyətlisi var. Hər adam o keçidlərdən istifadə edə bilmir. Yerüstü piyada keçidlərinin heç də hamısı praktik deyil. Elə onlardan birindən danışacağıq. Sujetimiz var, izləyək. Bir neçə gün əvvəl Hövsanda yolun işıqlandırılmaması səbəbindən baş verən qəzada 3 nəfər həlak oldu. Onlar yerüstü piyada keçidindən istifadə edə bilməmişdilər. Səbəb isə bu keçidlərdə işıqlandırma sisteminin çalışmaması, sərnişinlərin rahat istifadəsi üçün şəraitin olmaması idi. Oxşar problemlər paytaxtın digər piyada keçidlərində də var. Heydər Əliyev prospektində yerləşən yerüstü keçiddəyik. Burada pandusların olmaması sakinlərin narazılığına səbəb olur. Narazılıq edən isə sosial şəbəkələrdə bu görüntüləri paylaşan tək bu xanım deyil. Əlil gəldi, bura nətəri qalxacaqdır. Elə biz yaşlı adamlar elə bir gücündən qalıb, əlillər necə qalsın ki? Yəni problem olduğu üçün də əlil adam buradan keçəsi olsa nə etməlidir ki? Yəni ona mütləq kənardan bir adam kömək eləməlidir. Yardım eləməlidir. Kənardan adam da olmasa o qalmalıdır burada. Həmin keçidin digər hissəsindəyik. Burada isə sakinlər eskalatının işləməməsindən narazılıq eləyirlər. Buradakı nümayəndələrdən soruşluqda isə eskalator üçün işçi qüvvəsinin ayrıldığını, amma materialın verilmədiyini bildirdilər. Artıq bu bizi bura yığıbdır. Mən hər dəfə zəng eləyirəm. İki gün işləyir, ondan sonra bizim materialımız yoxdur, material Çinə demişik, hələ gəlib çıxmır. Mən başa düşmürəm, illərlə qurulan, sovet sistemindən qurulan metro, o qədər insanlar gedir, gəlir, niyə xarab olmur, bura xarab olur. Birinci, bunu düşünəndə düşünmək lazımdır, bura lift lazım idi. Lab eskalator işləsə belə, əlil arabası ilə pilləkəni necə düşsün çıxsın? Uşaq kalyaskası ilə necə düşsün, çıxsın? Pandusu yoxdur. O ekskalatorda bu yayın günü uşaq bəlkə də bir 15 gündə işləmir. Ona heç baxan yoxdur, nəzarət eləyən yoxdur. Hər keçən şikayət eləyir, danışır, deyinir. Ekspertlər mövcud məsələ ilə bağlı yeniliklərə ehtiyac olduğunu düşünürlər. Ümumiyyətlə, şəhər daxilində yeraltı, yerüstü keçidlərdən mümkün qədər uzaq qaçmaq lazımdır. Əvvəlki qaydalarda uyğunlaşdırıblar, tikiblər. Amma indiki şəhər salma prinsiplərinə baxanda, müasir şəhər salma prinsiplərinə baxanda biz görürük ki, artıq o deyil. Yəni, hər yerdə avtomobillərə üstünlük vermək olmaz. Pandusların quruluşuna gəldikdə isə... Mailliyini təmin eləməlidirlər. Çox sərt eniş, sərt yoxuş formasında olmamalıdır. Avropada bunu test ediblər. Geyinirlər kaskadyor geyimini ki, başları, qolları əzilməsin. Müstəqil şəkildə gəlirlər əril arabası ilə yaxınlaşırlar pandustan keçidə düşsün. Hamısı yıxılır orada. Sakinlərin şikayətini, ekspertin tövsiyələrinə adiyyatı qurum olan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə çatdırmaq istəsək də zənglərimizə cavab verən olmadı. Görünür, həm bu, həm də yenilənməyə ehtiyacı olan keçidlərdəki problemlərin həlli yaxın günlərin işi deyil. Problem var və bu problem həll olunmalıdır. Ümumiyyətlə, bəzi şəhər infrastrukturu ilə məşğul olan ekspertlərin fikrincə, bu yerüstü piyada keçidlərinə ehtiyac yoxdur əslində. Əgər varsa da belə, o elə bir şərtlərlə təchiz olunmalıdır ki, lift, ekskalatorlar yaxşı işləməlidir ki, insanlar ora qalxmağı özlərinə yük bilməsinlər. Əziyyət də ora qalxmır. Yəni, başa düşürük, altından avtomobillər keçməlidir. Yük avtomobili var, o su var, bu su var, o hündürlük məsələsi nəzərə alınmalıdır. Amma piyada keçidindən də keçən yaşlılar, uşaqlar nəzərə alınmalıdır. Bəli, fiziki məhdudiyyəti şəxslər nəzərə alınmalıdır. Və əgər ora hansısa bir eskalator, lift quraşdırılıbsa,
Düzdür, burada vətəndaşların üzərinə iş düşür. Bilirik ki, hamı normal istifadə eləmir. Nələr görmüşük, nələr. Ayağı ilə liftin düyməsinə vuranlar var. Nə bilim, vəhşicəsinə hücum eləyənlər var. Belə sanki hansısa bir düşmən malıymış kimi münasibət bəsləyən vətəndaşlar var. Amma bu o demək Amma deyil ki, onlar bir dəfə qırıldısa bir neçə onlara görə bəli, aylarla bəli, qalmalıdır. Bir neçə nəfərə görə bütün cəmaatı belə əziyyətə sala bilmərik.